silikonlar, döşün silikon eləmir. Səfən deyin ki, səfsə. Mən sabah küsənin ortası sıtsam, trend olur. Ne damlayın da bunu, gəlin düzün danışıq. Ne indirəm eləyirlər də. Döşün silikonlar belə TikTok'da getdi, döşlərinin silikonunu çıxartdı. Niyə bugün nə qədər çıxartmırdılar? Yaxşı ki, Ləman sinək içirtməni gətirdi. Bəzi qadınlarımız qriyətə gəldi. Neyi pisdir ki? Pisdir. Nə qədər adam döşün balacalaşdırdı. Uca estetika baxan yoxdur. Hamı dalını da çıxartdırır, sinəsini də çıxartdırır, hər yerini çıxartdırır. Daha estetik vaxtları getdi. Cüneyt Arkın'ın şalvalları duruyor modda. Uca estetik vaxtları getdi. Dodağının gelinə qədər çıxartdırırlar. Çünki estetika uca baxan yoxdur. Çünki çevrilir uca, devir çevrilir. Təbiyyə doğru. Uca estetik yoxdur. Estetik getdi day. Uca estetika baxan yoxdur. Əvvəl idi dalı yeçiyə baxırlar. İndi hara baxırsan vedrə deyilə bilir. Vedrə, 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 vedrə. Elə bilirlər gözəl görsənir. Çox iğrənc görsənir. Çox biədəb görsənir şəxsən. Hələ o dalla gəzirlər ha küçənin ortasında. Mən xəcalət çəkirəm Qurana and olsun. Çox iğrənc görsənir. Çox ha. Çox iğrənc. Bəzi qadınlar elə bilir qəşən görsən. Çox iğrənc görsənirlər də yəni. Elə bilirlər düpbədüz qarın arxadan belə çıxanda bunlara deyəcək. Qadan belə çıxanda bunlara deyəcəklər ki, pulun pulüdür. Hamısı elə bir inqibator cüzəsidir. Eyni kitayın ağzından çıxıb. Kimə nə dedi o? Evli kişi ilə danışmışam. Sual verirəm. Az evli kişi ilə danışmışam mən. Dondun. İstək gəldi ona görə. Evli kişinə danışmamışam ki, evli kişinə, bu bəzi dılğırlar var, soğan yeməmsiz nöşkə oynayırsınız. Mən evli kişilərin qucağında gəzənlərə sözümü demişəm. Demişəm ki, əgər bir qız oğlanla danışırsa, illər sonra onun evli olduğunu öyrənirsə, o qız geçsin oğlanın bayını otursun, belə arvadın çəksin otursun arvadın yerinə, yaxşı edir, bilməyi bilir. Amma bilə-bilə bir qadın evli kişinin evini dağıdırsa, kişi də gəlib buna deyirsə, mən arvadımı istəmirəm, bacıma tapanca dostum girirdi yanına. Elə bilmə, uşaq mənləndi. Az qal elə desin də, dostumla şərik şey eləmişəm, işini görmüşəm. Tapanca diriblər, aşıqa zorla nəyə alırsan sən zorla? Arvadlarından bezirlər, yazıq arvadları. Yemək qoyur qabağına, çay qoyur qabağına, özünə baxmağa vaxtı yox, iş görməyə, yemək, nə bilim, ona vaxtı yox, buna vaxtı yox, səhər açılır uşağa baxır, gün ortaya qədər yeməyin pişirir, qabların yığışdırır, nazor qaynana da, qaşqaldaq qaynana da, ellər bunu çiləsin, ölüb getsin də Əzrailə şot verib baş qarışardı. Qaşqalda qayrana da oradan oturur, gəlinə baxır. Görür, nə edir, nə iş görür, nə iş görür. Oturdu, başına daş düşür. Dur ayağa, qızım, orada toz qalıb. Qızım, dur ayağa, gəlin oturmaz, gəlin uzanmaz, gəlin nə bilim, nə qayırmaz. Hamınız o həyatı yaşayırsınız da. Yalandan elə də zor, qaynana mürəkdi, qaynana böyrəkdi. Az ki, düşünlə məşğul olsan, ətimizi töküb qoyma ora. Qaynana ilandı. İlan, ilan. İlandır qaynana, yalandan qorxuvuzdan qaynana mürəkdir, qaynana mənim anamdır. Zəxşəz, heç öz anaba düzəməlli ana demir, qaynanam anadır. Mən necə anamın qabağına əlim əsə-əsə, deyinə-deyinə çay qoymuşam, aparıb qaynanamın qabağına sevinə-sevinə qoyacam, yaşasın qaynanalar. Haradan, əlbəttə ki, siz kişi anaları deyəcəksiniz, yaşasın qaynanalar. Ay gündəm, kaneşna elə deyəcəksən, yaşasın qaynanalar. Kişi anaları, çünki kişilər qaynanadan həmişə yarayırlar. Yazıq analar, qızların yeri yaxşı olsun deyə. Qızlarının yeri yaxşı olsun. Bunlar atda bloka xayiş edirəm. Yenə gəldi bu anasının at paltarını asanlar. Veşilqə. Zarafatsız mənim qaynanam yaxşıdır. Az yaxşı, onda mollan güclüdür. İnciməyə acıqla gəlməsin. Yox. Ya sən həyasızsan, ya atovun yaxşı pulu var, ya da qəşək belə əcəb edirsən, atdan-atdan mollon var, qaynanavın dilin ağzın hürən kimi bağlayırsan, sümeyin atırsan, ağzın yumursa. Bazı ancaq üç halda ola bilər qaynana yaxşı. Ya atovun pulu var, ya nəfsindən kimsə ərvi yaxşı işə düzəldib, ərvin dili qısadır, ya da ki, aşqım, sənin güclü mollon var, qaynanın ağzını açan kimi anan deyir, ana qızım, buradan telefondan atıran, tut, at qaynanavın ağzına səsin kəssin. Hə, ayda bir dəfə tutur da tutması yəqin. Aylıq edirsən yəqin ki. Bunu bilməyə nə var ki? Realist olaq da. Yəni. Bu dəqiqə hamı molla ilə iş görür. Mollasız heç kəs yaşaya bilmir bu dəqiqə. Bir telefon, bir də molla. Qarnımız gedən kimi yığırıq. Niyə qarnım getdi? İşlərim səhv gətirir.